Firdə Telegram.com-un 15:00-a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. <laughs> Erməni kilsəsi Kəlbəcərdəki manastırla bağlı açıqlama yaydı. <laughs> Azərbaycanda Novruz ərəfəsində əfrola bilər. <laughs> Rus palkovnikdən Ermənilərlə bağlı şok açıqlama. <laughs> NATO-nun Türkiyəyə qarşı gözlənilməz planı ortaya çıxdı. Hava şəraiti ilə əlaqədar əhaliyə müraciət edildi. Erməni Apostol Kilsəsinin rəhbərliyi Kəlbəcər rayonundakı Xudağvənd manastırını artıq Azərbaycan ərazisindəki kilsə kompleksi hesab edir. Telegraf.com xəbər verir ki, bu barədə jurnalist Elçin Aloğlu məlumat verib. Jurnalist Kəlbəcərdəki qədim Alban manastırı ətrafındakı son gəlişmələrə diqqət çəkib. Stat. Erməni Apostol Kilsəsinin rəhbərliyi Kəlbəcər rayonundakı Xudağvənd manastırını artıq Azərbaycan ərazisindəki kilsə kompleksi hesab edir. Bu isə Eçmiədzinin birmənalı şəkildə geri çəkilməsidir. Qudamək manastırının Alban Udin dini tarixi və mədəniyyət abidəsi olmasını etmiədzin qəbul etməsə də, bundan sonra sözə gedən Kilsəyə Sarkavak və Dilic yollamamağa qərar verir. Mahiyyət etibarı ilə monofizit olan Erməni Kilsəsində katoliko səviyyəsində qəbul edilən belə qərarlar adətən konkret Kilsədən Etmiədzinin əlini üzməsi zamanı keşişlər arasında xidməti göstəliş qismində yayılır. Azərbaycan prezidenti yanında Əf məsələləri komissiyası baxılan sənədlərin siyahısını gələn həftə Azərbaycan prezidenti İlham Əliyevə təqdim edəcək. Novruz bayramı ərəfəsində əf sənədinin imzalanacağı gözlənilir. Qeyd edək ki, yeni müraciətlərə baxmaq üçün komissiyanın 8 iclası keçirilib və daxil olan müraciətlərin 850-dən çoxuna baxılıb. İclaslarda əsasən yol nəqliyyat hadisəsi törətmiş şəxslərin, əcnəbilərin və hərbi qulluqçuların müraciətlərinə, o cümlədən mənşə soraqınlığı və digər zəmində cinayətlərlə bağlı nəzərəçəklərə baxılıb Rusiya Ermənistana ən müasir silahlarını verir, amma bu ölkənin ordusunun bunlardan istifadə edəcək təcrübəli hərbi kadrları yoxdur. Bunu Rusiyalı hərbi ekspert ehtiyatda olan polkovnik Viktor Muraxovski deyib. Ekspert təkcə müasir sistemlərin tədarükünün yetərli olmadığını, onlardan istifadə edə bilən təcrübəli və ixtisaslı zabitlərə ehtiyac olduğunu bildirib. Stat. Rusiya Ermənistana qabaqcıl silah sistemləri tədarük edir. Bir neçə il əvvəl Ermənistan Rusiyadan İskəndər taktiki raket sistemləri aldı. Buna Əlavə Ermənistan Rusiyadan Tor M2 qısa mənzilli Zenit raket kompleksləri alanlardan biri oldu. Moskva Ermənistanı müasir radar və elektron döyüş sistemləri ilə də təmin edib. Sadəcə olaraq Ermənistan silahlı qüvvələrinin qarşısında bu sistemlərə yiyəllənmək vəzifəsi durur. Statın sonu. İraqdakı hədbi qüvvələrin sayını artırmaq qərarı verən NATO, PKK tezvir təşkilatının yeni qurulacaq qruplarını dəstəkləyəcək. Bu barədə Türkya qəzeti məlumat yayıb. NATO-nun İraqdakı nümayəndəsi general leytinant Pierre Olsen, Alyansın bölgədə yeni strateji tətbiq etməyə başlayacağını, bölgədəki qüvvələrini artacağını, PKK-nı silahla təmin edəcəyini və yerli qüvvələr adı altında təlim keçəcəyini təsdiqləyib. Olsen qeyd edib ki, qarşıdakı aylarda təlim və digər dəstək verilən təşkilatlar bəlli olacaq. Qəzet qeyd edib ki, NATO İraqdakı hərbi qüvvələrin sayını artırdıqdan sonra bu ölkədə yeni bir strategiya həyata keçiriləcək. Fövqəladə Hallar Nazirliyi gözlənilən hava şəraiti ilə əlaqədar əhaliyə müraciət edib. Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən daxil olan müraciətdə deyilir: Ekologiya və Təbiət Sərvətləri Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, bu gündən Azərbaycanın şimal və qərb rayonlarından başlayaraq martın 13-ü səhədədək ölkə ərazisində hava şəraiti qeyri-sabit keçəcək, yağıntılı olacaq, havanın temperaturu enəcək. Xüsusən Bakıda və Abşeron yarımadasında güclü küləy əsəcəyi, çovğun olacağı qeyd yağacağı bəzi yerlərdə intensiv olacağı, əsasən dağlıq və dağətəyi rayonlarda yolların buz bağlayacağı gözlənilir. Gözlənilən hava şəraiti ilə əlaqədar Fövqəladə Hallar Nazirliyi bir daha əhaliyə müraciət edərək təhlükəsizlik naminə ciddi zərurət olmadan güclü küləkli və çovğunlu havada bayıla çıxmamağı tövsiyə edir.